Bu videoda biz müsəlmanların, xüsusən də gənclərin verdiyi önəmli bir sual haqqında danışacağıq. Onlar belə deyirlər: Mən bilirəm ki, İslam doğrudur, İslam haqqdır, buna iman edirəm. Ancaq ən böyük problemlərimdən biri budur ki, niyə biz başqalarından bu qədər fərqlənirik? Necə olur ki, mənim bu qədər məhdudiyyətlərim olmasına rəğmən dostlarım hər şeyi edirlər. Necə olur ki, valideynlərim mənə bunu etmək olmaz, onu etmək olmaz deyirlər. Ancaq ətrafımdakı hər kəs istədiyini edir. Belə olduğuma görə də ətrafımda ən qəribə görsənən mənəm. Məktəbdə, universitetdə, dostlarım arasında onu və ya bunu etməyən və bu qədər məhdudiyyəti olan tək insanam. Axı niyə İslamda bu qədər qadağalar var? Niyə mən başqalarından bu qədər fərqlənməliyəm? Əslində bu çox yaxşı və önəmli bir sualdır və həmçinin də çox çətin sualdır. Sualın cavabını anlamaq üçün biraz yetkinlik tələb olunur. Ancaq insan biraz düşünsə bunu başa düşə bilər. Dəyərli müsəlmanlar, Allah Teala Quranda Yusuf suresinde belə deyir: Sən nə qədər çox istəsən də, insanların əksəriyyəti iman gətirən deyil. Bu faktor ki, insanların əksəriyyəti kiminsə onlara rəhbərlik etməsini istəmir. Allah həmçinin Enam surəsində deyir ki: Əgər yer üzündə olanların əksəriyyətinə itaat etsən, onlar səni Allahın yolundan azdırarlar. Onlar ancaq zənnə uyur və ancaq yalan danışırlar. Yəni əgər çoxluğu izləsən, onlar səni yaxşı yerə götürən deyillər. Allah həmçinin Quranda deyir ki: İnsanların çoxu heyvan kimi yaşamğa üstünlük verirlər. Furqan surasının 44-cü ayəsində belə deyilir: "Yoxsa elə hesab edirsən ki, onların əksəriyyəti eşidəcək və ya anlayacaq, onlar heyvan kimidirlər. Bəlkə ondan daha çox zəlalət yolundadılar." Allah bildirir ki, insanların çoxu uca hədəflər qoymaq istəmir. Onlar sadəcə həyatlarını hedonizmlə, yəni cismi zövqlərin, həzzlərin içində yaşamaq istəyirlər. Bizim dinimiz isə əzəmətli və məqsədli bir dindir. Biz heyvan deyilik. Biz heyvan olmaqdan daha aliyik. Bizim mənəviyyatımız, ruhumuz, ağlımız var. İslam tək söz din deyil. Hər bir uğurlu insan tendensiyaları, adətləri qırmalıdır. Hər uğurlu insan kütlədən fərqlənməlidir. Hətta uğurlu olub dinlə heç bir əlaqəsi olmayan insanlar da belədir. Düşünürsən ki, Steve Jobs, Bill Gates və ya başqa uğurlu insanlar həmişə hər şeydə orta statistik şagird olublar? Düşünürsən ki, onlar həmişə çoxluq olan tərəfə gediblər? Xeyr. Sən daim lider olmağa çalışmalısan. İslam da səndən bunu istəyir, ən azından sonrakı həyatında. Bəli, bu asan iş deyil. Ancaq vallahi bu bizim dinimizin istədiyi idi. Bizim dinimiz bizim üçün həm bu dünyada, həm də axirətdə yaxşılıq istəyir. Bəs onda nəyə görə İslamda bu qədər qadağa var? Nəyə görə İslam bu qədər mürəkkəbdir? Bu suallara cavab olaraq özündən soruş ki, Niyə insanların çoxu həyatlarını belə yaşayırlar? Niyə özlərinə zərər verən şeyləri edirlər? Məsələn, biz indi 2020-ci ildə yaşayırıq. 80-ci illərdə siqaretlərin üstündə indi hamımızın bildiyi qeydlər yox idi və o vaxtlarda siqaret çəkmək gənclər arasında dəbdə idi. Ancaq 90-cı illərdə alimlərin araşdırmalarından məlum oldu ki, siqaret çəkmək xərçəngin yaramasına səbəb olur və nəinki xərçəngə, başqa xəstəliklərə də gətirib çıxarır. Belə çıxır ki, sən səni öldürəcək şeylə nəfəs alırsan. Sən qanunau şəkildə siqaret ala bilərsən, ancaq siqaretin üstündə nə yazılıb? Siqaret öldürür. Bəs onda bu necə ağlısızlıqdır? Oxuya-oxuya özünü ölümə atırsan. Qanun həmçinin bizə avtomobildə kəmərlərimizi taxmağımızı əmr edir. Ancaq yenə də siqaretdən baş vermiş ölüm halları yol qəzalarındakı ölüm hallarından çoxdur. Bunu görə-görə və bilə-bilə insanlar yenə də siqaret istifadə edirlər. Ancaq bizim dinimiz deyir ki, sənə zərər verəcək şey sənin üçün qadağandır. Dinimizin qoyduğu bütün qadağalar bizim xeyrimiz üçündür. Narkotik, spirtli içkilər, pornografiya, zina etmək və s. Bütün bunlar insanın kimliyini, mənəviyyatını pozur, onun dürüstlüyünü, mənliyini zədəleyir. İnsanın təmiz fitrətini pozmuş olur. Bir sözlə dinimizdə olan bütün haramlar və qadağalar yalnız və yalnız bizim xeyrimiz üçündür. Vallahi imanlı bir insana dinindən alacağı zövq bütün qadağan olunmuş digər zövqlərdən daha şirin gəlir. Peygəmbərimiz sallallahu alayhi ve sallam belə buyurur: Kim Allah rızası üçün nədənsə imtina edərsə, Allah ona imtina etdiyindən daha çoxunu verər. Kim Allah rızası üçün nədənsə uzaq durarsa, Allah ona imtina etdiyindən daha yaxşısını verər. Bir insan hələ gəncdiyi üçün bunu anlamaqda çətinlik çəkə bilər. Siqaret məsəlini ona görə çəkdik ki, hər kəs siqaretin ziyan olduğunu bilir. Beləliklə başa düş ki, şəriətin bizə qadağa qoyduğu şeylər, narkotik, zina, pornqrafiya, içki və s hamsı bizə zərər verən şeylərdir. Və Allah Teala Araf surasının 157-ci ayəsində buyurur: "O peyğəmbər onlara yaxşı işlər görməyi buyurur, pis əməlləri isə qadağan edər. Onlara pak şeyləri halal, murdar şeyləri isə haram edər." Dinimiz təmiz şeylərə icazə verib, təmiz olmayan şeyləri qadağan etmişdir. Bu məhdudiyyətlər çox görünə bilər. Ancaq Allah Teala istəyir ki, biz sağlam, fitrətə uyğun olaraq onun razı qaldığı şəkildə yaşayaq. Dinimizdəki məhdudiyyətlərin səbəbi odur ki, Allah bizim üçün hər iki dünyada yaxşılıq istəyir. Bu səbəbdən də Allahın kitabında və Peyğəmbəri sallallahu alayhi və sallamın sünnəsində olan qadağa və məhdudiyyətlərə tam səmimiyyətlə təslim olmalı, bir müsəlman kimi yaşamalı və axirətimizi qazanmalıyıq.